çox vacib idi bugün çıxandan ayrılmaq. Allah çox şükür olsun ki, plan ayrıldı. Sadəcə o komanda biraz yorğunluq var. Açıq-aşkar artıq iki oyundakı görsənir ki, ikincisə də biraz komanda yorğunluq yaranır. Amma buna baxmayaraq, qol epizodlarda yaratdığı yaxşı kombinasiyalarımız da oldu. Sadəcə olur ikincisə də biraz topa nəzarət eləməyə neçə imkan verdi, 11-ci də imkan vermirdi. Buna baxmayaraq yenə qol imkanları vermədi. Çox şükürlər olsun ki, yəni bugün çox vacib oyunçular qazandıq. Rəşad, neçə son vaxtlar yüksəlişdə olduq deyilsədə, amma bugün Qarabağ qarşısında heç nə eləyə bilmədi. Bununla bağlı nə deyə bilərsən? Belə bir şey deyəm, fikrim öz önümüzdə idi. Fikirləşim belə normal idi, şey, gərgin mübarizə keçdi. Biz də bugün çox istəkli idi, çalışırdıq ki, yəni bugün qələbə qazanaq. Roma ilə oyun gəlir qarşıda, əsas fikirlər orada olacaq. Təbii ki, son oyunudur. Hazırlaşacaq, qrupun son oyunudur. Qrupdan çıxma ehtimallarımız yoxdur, amma bizdən gələcək orada yaxşı olsun inşallah. Rəşad, son məsələ ilə bağlı, yəni ki, xəbərin var, nizamlısın. Bəli. Bu məsələyə bir fikir... Biz də yəni, internet vasitəsilə izləyirik, yəni çox çətindir bizə nəsə bir fikir bildirmək. Məsələlərin içində deyilik. Hərə bir cür açıqlama verir, ona görə bu dəqiqə nəsə bir açıqlama versəm, bir fikir bildirsəm, mənim adıma fikirəşəm, düzgün olmaz.